sana gülmeli gelmesin bu şikayetim. Son zamanlar yüreğim yaman başlayıp ağrımağa. Bilmem ciddi bir şey yoktur ancak boğulurum, nefesim çarpmır. Susan geceler, sen bana inanırsan. İnsan hayatın mənasını anlamağa başlayanda hayat qurtarır. Bugünkü qəhrəmanım Həsən Turabov da dünyasını dəyişərkən öz müdrik çağına qədəm qoymuşdu. 65 yaş əslində o qədər də böyük rəqəm deyil, amma ömrünün son 5 illik kədər və xəstəlik dolu 5 ilini çıxmaq şərti ilə bu insan dolu bir həyat yaşamışdı. Filmlərdəki baş rollar, sonsuz şöhrəti, 14 illik Milli Dram Teatrdakı hakimiyyəti onu təbirindən çıxarmamışdı. Onda qəribə bir ağayanalıq var idi. Dostlar ona başqa adla müraciət edirdilər. Əslində, bəlkə də çoxları bilmir, Həsən Ağa Turabovun adı heç Həsən Ağa deyildi. Məndə əvvəldən olub Həsən. Amma yoldaşlarım, dostlarım həmişə mənə Həsən Ağa deyirdilər, yəni hörmət üçün. Turabovun həm teatrda, həm Azərbaycan kinosunda çox gözəl imzası var. Bu aktörü adı ilə, xüsusilə səs tembiri ilə tanıyırım. Mən təzə Moskvadan bura gələndə ilk dəfə mən Turabovu gördüm səhnədə, Gamlet rolunda. Mən gördüm ki, bizim səhniyə, bizim sənətimizə, bizim kinomuza yeni və böyük bir aktör gəlir. Sənət məşğul olmaq üçün lazımdır ki, sən şəxsiyyət olasan. Həsən ağa böyük şəxsiyyət idi. Şəkər bəyin oğlu, Gəray bəyin qızına aşıq olub. Həsən, deməli mən qızımı verim sənə. Sən də əl qolumu bağlayıb, apar məni təhvil ver Sarı Şəmistana. İmarətim, qızıllarım var, dövlətim hamısı qalsın sənə. Ormanlarımda at çapıb, qılınc oynat. Gecələrdə qızımla bir yastığa baş qoyub, söy mənim qəbrimə. 1970-ci ildə bu məşhur filmə çəkiləndə Həsən Turabovun 32 yaşı vardı. Cavan idi, amma o çətin rolun öhdəsindən uğurla gəlmişdi. Bütün rolları kimi. Kinə filmlərdəki bütün rollar uğurlu alınsa da, eyni zamanda teatrı da böyük məhəbbətlə sevirdi. Lirik, pafoslu danışı, yəni bu o devrin pafosu idi, o devrin münasibəti idi. Və birdən Həsən Turabov, Şəfiqə Məmmədova, Səməndər Rızayev, yəni belə bir aktorlar axın oldu, Fuad Poladov, bunlar, yəni bilin ki, yəni o yalancı pafosdan deməli qaça bildilər. Həsən Ağanı dəvət edirlər Mus filmə. Həsən Ağanı dəvət edirlər Orta Asiya studiyalarına. Getmirdi. Getsiydi, mən əminəm ki, o yeni rollar, yeni studiyalar, yeni rejissorlar bunu ondan da çox tanıttırardılar. Xurşud Banu Natəvan, Közərən Ocaqlar, Mənsiz Dünya, Sizi deyib gəlmişəm, Bizim Qəribə Taleyimiz, bu əsərlərdə baş rollarda, Şeyh Xiyabani, görürsünüz, Yeddiyə Yaxın Əsəbi, hamısında da baş rollarda Həsən Turabov çıxış edildi. Maraqlı cəhəti odur ki, mən bayaq qeyd elədim, Həsən Turabov öz rejissoruna inanırdı. Yəni, mən onun başqa rejissorlarla işləyəndə də bu əsl teatral, böyük aktyorun, necə deyərlər, münasibətidir. Belə film yox idi ki, harada Həsən, mənim filmlərimi hesab edirəm ki, Həsən ağa orada oynamasın. Baş rolda alınmasa, epizod rolu, palaca rolu, amma gərək mütləq Həsən ağa mənim filmlərimdə iştirak edirdi. Gümüş Gölün Əfsanəsi, epizod roldu. Oturub küçədə pivə içir. Ya baş rolunda ürək-ürək. Mən gətirirdim ssenariyanı, Həsən ağaya deyirdim, oxu seç. Sən özün seç. Hansı rol xoşuna gələcək, mən çəkəcəm səni. Qrozny şəhərindən gəlmişdim və mən çox vaxtı rus dilində məşqlər aparırdım. O, bilər, müəyyən cəhətdən fikrimi gah rusca, gah azərbaycanca izah edirdim və bu işlərdə mənə Həsən Turabov çox yaxından kömək edirdi. Yəni, hərdən mən rusca danışanda bəzi aktorlar deyirdi ki, sən
natavan hakkında eser hazırlıysan, Rusça niye danışırsan? Ama Hasan Turabov dedi ki, size lazımdır ki tamaşanın neticesi. İmkan verin ona, o öz fikrini Rus dilinde de izah etsin. Hasan Ağa çok istedi komedi filmlerini çek, komedi rolunda. Ona derdi yok ey, ben komedik aktörüm. Verin bana imkan ki ben çıkayım, bunu oynayayım. Beyin okurlanmağı. Orada komedik renkleri onlar demek ama çok istiyordu. Asel müəllim, deyirəm bəlkə öz ssenarimizlə çəkək. Öz ssenarimiz ssenari idi ki. Əsəvvəldən oxumamışdınız, götürməyiniz də, gör nə qədər pul xərc demişik. Ziyanın yarısından qayıtmağı da döyüşdü. Bunlar əvvəlcədən fikirləşəydim. İndi belə çıxır ki, onun atası təhsil eləyib sizi nakam qoyduğu üçün, siz de tersliği edirsiniz ki, onlar birbirlerine hasret kalsınlar. Belki yine keçe yatarlar sözüne. Ha, düzdür. Xeyir dua ver cavanlara. Ana kızına tak, ata kızına bak diler. Turabov o kadar nehenk aktör idi ki, ona ağır dramatik rol olan Geray Bey'de, Tağır Kebirlinski'de, Qoçaq Qaçaq Nəbini'de, Filosof Mirzə Cəlili'de ve özünden razı rejissorun komik rolunu oynamak da ümumiyyətlə her defa yeni obraz, yeni şahsiyet yaratmak çetin değildi. Hər bir rolda tamaşaçını inandırmaq, Turabov olsa da bu rolda daha fərqli bir personaj olduğunu göstərmək, usta aktyor işini görmək, bununla bərabər öz çəkisini saxlamaq hər insanın işi deyildi. O filmdəki nə gözəldir bu dünya, mən ssenariyə necə deyirəm verdim Həsən ağaya, dedim Həsən ağa seç, səhərsi dedi ki seçmişəm və sözsüz onu dəvət elədiyim balaca roldur. Orada. Balacar oldu, o Sledvitli oynuyor. Efendim? Siz yaxşı bilirsiniz ki, xəstəxanada bir ampula morfin itməsi ne demektir? Həsən ağa orada xəstə idi. Ona bak, çəkilişə gələndə dedi ki, bilirsən, mən bir günə bunu lazım diyorsan iki güne bunu çek bu sahneni. Dedim sana bak ne istiyorsan üç günü çekin. Ben yorulacağım. Dedim nece diyorsan o vakti ki sen dedin ki ben yorulmuşum günleri lan o vakti biz saklayacağız çekilişi. Ama sen ağa aktörüydü. Bu başlayanda oynamaya her şey yadından çıkırdı. Hastalığı, özünü pisliyor, her şey yadından çıkırdı. Biz bütün sahneni bir günde çektik. Ve o hiç yorgunluğunu göstermedi. O hissedemedi. Onun yadından çıktı. Bir aktör kimi o sənətinin zirvesine çıkmıştı. Ama onun talihinde aktörlükten başka rehberlik etmek de vardı. Onu bu vəzifəyə layık görseler de, aslında çoxların həsət apardığı bu ağır, məsuliyyətli rehber işi onun illerini geri saldı. Mən buna şöhrət azarı deyirəm. Niye hamı direktor olmak istəyir? Bilirsiniz, mənim de gəlir ki, Həsən Turabov bu vəzifəni özü istəmədi. Çünkü mənim yadımdadır, belə bir o vaxtı yenidən qurma başlığıydı. Qarbaçovun belə bir siyaseti vardı, yenidən qurma. Və orada belə bir deməli, sistem qurulmuşdu ki, kollektiv özü özünə direktor seçməlidir. Və həmin illərdə də Məlik Dadaşovla Həsən Turabovun məli namizədliyi irəli sürüldü. Belə oldu ki, kollektiv Həsən Turabovu seçdi. Və mənə elə gəlir ki, bu seçimlə də Həsən Turabovun yaradıcılığına necə deyirəm, müəyyən zərbələr vuruldu. Çünki kaş mənə elə gəlir ki, o bu vəzifəyə gəlməzdi. Çünki onun gözəl obrazlar gözləyirdi. Amma inzibatı iş demək olar ki, onun bütün vaxtını əlindən alırdı. Teatrların bəzən tənəzzülə də olmasında, məsələn, hamısı bizim böyük aktyorlarımızın vəzifə iddiasında olmasıydı.
mesela o bölgeliğinde dahi bir aktrise Şefika gitti, Zafkaf Yeter'e mesela, Amale Penahova gitti, özü için tiyatro açtı, Melih Dadaşov gitti, Rus dramasında direktör oldu. Bunlar özü de ister istemez Akademi Milli Dram Tiyatrı'nın yaratıcılığına tesiri büyük oldu. Müəyyən aktorların gedişi ondan ibarət oldu ki, bəziləri məsələn Həsən Turabovu bədii rəhbər kimi görmək istəmədilər və o aktorlar deməli getdilər. Yəni biri Fuad Poladovdur, rus dramasında öz həyatını deməli yaradıcılıq həyatını əsr elədi. Amalə Pənahova öz teatrını açdı. Onlar hamısı qayıtdı. Məlik Dadaşov da, Fuad Poladov da, o biləni tanımıram adlar, yanından indi çıxıb. Onlar mənə ki, hamısı qayıtdı. Ona görə ki, tiyatr olan eviydi. Bir kişi evindən acayib getməz. Mən inanmıram. Amma mən bilirəm ki, eləyəcəm, Fuad Poladov da az dramada işləyirdi. Tamaşa oynayırdı, Hamit rolunu oynayırdı Fuad Poladov. Atam da getmişdi baxmağa mənimlə. Biz baxmağa getmişdim, Azərbaycan Nemətov qoymuşdu tamaşanı. Bəlkə özünün hardasa bir şöhrət həvəsi var idi. Mən inanmıram onun şöhrət həvəsi olardı. Onda bilirsiniz, o ki Məlik Dadaşovla namizədi idi və kollektiv onu seçmişdi. O çalışırdı ki, kollektivin istəyini doğrultsun. Yəni kollektivlə bir olsun. O moment gəldi ora, o gəlməsi idi, teatr dağılardı. Yığa bildi, idarəçi yığa bildi. Məsələn, Həsən ağanın bu aktor ailəmində böyük-böyük hörməti var idi. Sevirdilər, hörmət edirdilər. Həsən ağa bir şey də desə... Sayırdılar. Sayırdılar onu sözsüz. Və Həsən ağa teatra qoymadı da olsa. O, hər şeydə bu, kinonu sevirdi bilən, televiziyyə bu teatr onun üçün həyat idi. Özü deyirdi, nə istəyirsiniz deyin, amma teatrdan pis söz danışmıyor. Dırnaq arası öz ərzəsi ilə teatrdan işdən azad olunması ona yer eləsə də, o özünü tox tuturdu. Turabov bu zərbəni uddu, həzm edə bilməsə də. Vaxtı ilə belə münasibət Milli Teatr və Kino Sənətimizin inkişafında misilsiz xidməti olan Adil İskəndarovdan və onlarla böyük sənətkarlardan yan keçməmişdi. Növbə artıq Turabovu çatmışdı. Aktör şunun teatrdan uzaqlaşmaq çox çətindir. Ortada 70 yaşında, 80 yaşında, hatta 90'dan yukarı olan aktörler de teatrdan uzaqlaşabilmir. Millet bir söz deyiblər, incimişəm, getmişəm. Yani heç kəsi işdən çıxarmayıblar, mənimlə çıxartmamışdılar. Bunun uzun. Ona Tanrı hər şeyi vermişdi. Gözəl ailə, Daşqın, Yalçın və Sevinç adlı 3 övladı vardı. Atamın var idi 26 yaşı, ananın var idi 25 yaşı. Belə ayrı qonuşdular. Birbirlərini çox istəyiblər, bir məktəbdə oxuyublar belə deyək. Bir məktəbdə oxuyublar. Atam bir iki sinif yuxarıda oxuyub, anam aşağı sinifdə oxuyub. Birbirlərini istəyiblər. Düz ailələri, anamın ailəsi razı olmayıb ki, artistdir. Anam qıskanc deyildi, ona görə ki, atam bütün məşqlərdə, bütün siyomkalarda anam aparırdı yanına, otururdum anam, cavan idilər, baxırdı onun siyomkalarına, məşqlərinə. Demək olar ki, anam qıskanc deyildi, mən qıskanc olmuşam. Küçədə gedirdi, cəmaat, insanlar ona yaxınlaşırdı, Həsən mənim salam, kişilər salam verəndə mən o da şeyə vermirdim, qıskanmadım, qadınlar ona salam verəndə mən girdim tez qolumdan, mən nasılar deyildi, görsünlər mən yanındayım. O da bilirdi mənim xəsiyyətimi. İncimirdi. Qülüm otağınca gedirdim, o qülümlənəndə deyandım, baxırdım. İncə qülümlənilər, qülümlilər onu, tamaşıya hazırlayırdılar. Belə bir qəribə ata məhəbbət olub sizə? Bəli. O işdən çıxanda gəlsən gedirdik mənə ki, haradasan deyəm, Yunusdayam. Deyim, mən də gələm dalınca. Gəlirdi, mən dəstən çıxırdım, aparırdı, gedirdi evə. Yədə mən işdən çıxırdım, gəlirdim azdıramaya, götürürdü məni, gedirdik. Hər şey yaxşı gedirdi. 1997-ci ilin mart ayındayıq. 59 yaşının astanasında dəhşətli xəbər dolu zəng onun həyatını məhv edir. Kadrlarda Mənim Ailəm, Mənim Uşaqlarım filmindən fraqment görürsünüz. Daşqın Turabov da bu filmdə yer almışdı. 7 martda Daşqın gəldi yanımıza Bakıya. Təbrik elədi bizi. Anamla məni, 8 manat təbrik elədi, hər şey normal. Dedim, mən getməliyəm işə, siyəzənə. Nə işləyirdi?
Orada Atiye babamın Narkomaniya da reisiydi. Narkomaniya karşı mübarizə idarəsinin reisi. Bəli. Hansı rayonda? Kapitan Mitiydi. Şeydəndə. Şeydəndə. Bəli. Milis kapitanı. Bəli. O tez-tez gəlirdi Bakıya, gedirdi. Adi işi idi onun. Yəni bizi görməyə gəlirdi. Belə bir qorxu üçün yox idi. Gəlir, dəyirdi bizə, gedirdi. 8-i gəl təbrik elədi bizi. Dedi ki, mənim də 17-si ad günümdür martın. Dedi ki, anam ki, mən gedim, gəlim sevinci təbrik eləyəcəm. Sevinci ad gününə çatdıracağam özümü. 24-ü atamın ad günü idi. Daşqını yola saldıq ayın 9-u. Onu axşam səhərə yaxın bir də gördüm zəng elədilər. Aha. Zəng elədilər ki, daşqını vurublar gülləyinə. Siz inanırsınız həmin o zənglərdən sonra bizə hər saat 4-də biz ayanırıq. İndi də ayanırıq. Səhər tezdən. Biz asıldı. Atam da oyanırdı. Biz indisindən oyanıram. Mən nasıldı? Elə bilirəm ki, bu zəng gecələr mənə. Gecələr daşqından bir şey. Zəng elədi daşqın gülləyinə vurublar. Heç həkim göndərin sevdən. Biz başa düşmədik. Necə yəni daşqını vurublar? Daşqın təzə yola salmışıq. Nə vurma? Atam tez zəng elədi dostlarına ki, bəs ona həkim göndərmək lazımdır. Üstünə bir 10 dəqiqə keçməz zəng elədi ki, daşqın keçinib. Sonra atam getmək istədi ora, səhərsi gün. Axşamla gedirdi, biz qoymadıq. Ailəm demişdi bir-birinə. Biz dedik ki, hələ bir açılsın səhər, görək, bəlkə səhvdir, bəlkə yanlışdır, ola bilər də. Kimsə indi çaşıb, nəsə bir düzgün olmuyor burada, yalnız, bəlkə sağdır. Allah yalvardı ki, sağ olsun. Yaralansın, kəşf sağ olaydı. Səhərsi gün əmim, qohumlar, babamın dostları, yaxın dostları, hamısı siyasətə getdi, atamı qoymadılar. Vəziyyəti ağır idi, həkimlər çağırdı onu. Getdilər, xəbər gəldi, anam da getdi. Xəbər gəldi ki, daşqın doğduğunu vurublar. Daşqın keçinib. Nə üstündə vurmuşdular onu? O iş başında olmuşdu. Bir narkomana tutmağa gələndə o güllə atmışdı. Güllə ona dəymişdi. Sonra həmin adamı tutdular? Bəli, tutdular. 14 il iş verdilər, 15 il iş verdim mən biləni. Mən də məhkəmədə idim. Amma elədi xanım, onun tutulması ilə daşqın geri gəlməsi heç nə dəyişmədi. Dedi uşağı öldürdüler. Hala buna dememişler ki ölüktü ama bu bana dedi ki uşağı öldürdüler. Bes necə geçirdi onu? O no, yok idi, travum yok idi. Adam korkurdu nasıl aldı versin bir yaktı. Teselli versin. Neye teselli veresin? Ama ne mesele? Öyle bir şey var ki, öyle bir şey var ki. Teselli vermeye insanda hak verir. Mesela yaşlı adama dersin ki rahmete gidip hak dünyasına kavuşabilir. Cavan bir adam özde çok çılgın adamıydı onun oğlu. Çok çılgınıydı. Çok. Taşkın'ın o vaxtsız rəhmətə getməyi bütün bizim ailəni, Turabovlar ailəsini bütün elə bir dayandırdı. Həyat dayandı bizim üçün. Elə bir biz qadınlar ağlaya bilirik, ürəyimizi boşalda bilirik hardasa. O ağlamırdı, o ürəyinə salırdı hər şeyi. Taşkından sonra onun ürəyi tutdu. O İrana getdi operasiyaya, şun tirimiz olundu ürəyi. Həkim ona tapşırdı, bizə tapşırdılar ki, o olmaz, çox ona əsəbləşmək, çox ürəyinə salmaq olmaz. Ürəyi zəifdir də, həmişə kimidir. O bizdən gizlin gedirdi qəbr üstə. Biz hesabı mən baxırdım sadə, elə bilirdim ki, o neçədə gələcək evə, amma gördüm gəlmir. Zəng eləyirdim, işdə deyirdilər ki, bəs Həsən müəllim gedib qəbr üstə, oğlun qəbrin üstünə. Söz verirdi, getməyəcəm, amma gedirdi. Hər gün oğlun qəbrin üstünə gedirdi. Bu insan ki, danışmağı, zarafatı xoşlayan bir insan, onun mesela, dostları, həmkarları yaz məclisinə gələndə elə bilin ki, Turabovun nitqi yox idi. Turabov yalnız gözləri ilə danışırdı və bir də əl hərəkətləri ilə, yəni boyun hərəkətləri ilə. Mən demək olar ki, biz deməli teatr onun dostları hər gün məclisdə idi. Ona der, necə deyərlər, bir dayaq kimi yanında olurdu. Mən amma Turabovun son görüşü mənim üçün elə bilin ki, həmişə böyük bir səsə malik olan, ecazkar bir səsə malik olan, böyük bir məntiqə, böyük erudisiyaya malik olan bir aktyor susurdu. Mən onun son günlərini susmuş xatırlayıram. Mən onun ancaq elə bilin ki, bir donmuş heykəl idi. O susmuşdu. Necə ki, vaxtında Puşkin demişdi ki, arxitektura deməli susmuş musiqidir. Məsələn, Turabovda böyük bir susmuş, nəhəng bir aktyor idi. Bu ağır bir, çətin bir moment idi Həsən ağanın həyatında.
Həsən ağanı elə o sındırdı. Həsən ağa o zərbiyə ki, zərbə bunu vurdu, qabağında dura bilmədi. Elə ona görə bu dünyanı dəyişdi. Bu ağrını ürəkdə gəzdirmək mümkün olmadı. Və məhz ona görə də onun ürəyi çox deməli, ağır bir ürək xəstəliyi ilə İrana səfər elədi və orada çox böyük əməliyyat keçirdi. Amma alan Allah verməyi də bacarır. Yaradan onun yaralı ürəyini ovutmaq üçün elə həmin il 1997-ci ildə təsəlli göndərdi. O mənə həm qardaş idi, həm ataydı, həm dostuydu. O rəhmətə gələndə mənim həyatım həmişəlik deyandı. Bir anlıq demək olar ki, onun tabutu gətirəndə 10 saniyə, 10 dəqiqənin içində mənim saçlarım ağardı. İndiyəcə mənim saçlarımı cəngi-cəngi, qabağının hamısı ağarıb. Mamam çox düşdü. Daşqın əlinə. Amma mənim oğlum dünyaya gəlməsində hər şey dəyişdi biraz, bir az. O, təskinlik oldu. Təskinlik tapıldı. Atam nəsə biraz yaşamaq ümidi oldu ki, biraz nəsə nəyə görsə, kimə görsə yaşayacam. Daşqını familiyatını verdim, Turabov. Adını verdim, Turabov Daşqın. Hə, Daşqın. O Daşqın nə istəyirdi, bunun yanında eləyirdi. Hə, hər şey bağışlayırdı, hər şey bunun xoşuna gəlirdi. Daşqın nəsə orada, uşaq kimi, şəkil çəkirdiniz də gərək göstəriydi. Görürsünüz. Necə? Nəvəm var mənim. Hə, nəvəm var. Necə bu dey? Böyür əslam olaraq. Çox sevildi Daşqının, nə olmasın. Nəvəmin birinci şəkili. Ay, al, özü çəkib. Özünə toxşuyur biraz. İndi birdən yadıma düşdü. Первую очередь я скажу, что İlk növbədə deyim ki, babamı çox istəyirdim. O yaxşı insan idi. Nə istəyirdimsə edirdi. Məni çox istəyirdi. Bizim ailədə heç kim onun yolunu davam etdirmədiyinə görə qərar aldım ki, aktyor olum. Hələ ki, kiçik tamaşalarda çıxış edirəm. Turabovu görəndə ömrünün son illərini yaşayan bu böyük sənətkarın çuxura düşmüş gözlərinə baxanda Ramiz Rövşənin bu sözləri yadıma düşürdü. Dünya ilə barışmaq ona boyun əymək deyil, onu bağışlamaqdır. Əslində, dəfninin təbəssümü bizə gözyaşından çox əzab verir. Xüsusən bu insan bir zamanlar olduqca yaraşıqlı, kadrlarda, gözümüz önündə yaşlanan böyük sənətkardırsa, bu əzab iki qat olur. Bədbəxtlik ona dözə bilməməkdi. Artıq sımış ürəyə heç nə kömək edə bilməzdi. Onun ürək damarları tamamilə tutulmuşdu. Müalicə üçün isə pul lazım idi. Əqidəsinə, ağalığına xələl gəlməsin deyə ürəyində aparılan əməliyyata pul tapmaqdan ötürü o heç kimə, nə dövlətə, nə dostlarına ağız açmadı. Sakitcə ona məxsus olan bağını satdı. Ölüm əməliyyatında, məsələn, o qol çəkirdi özü. Ki ölüm, əgər ölsəm, mən sizə göstərdim onu. Dilindən kağız yazırdı da. Hə, o kağızın. Dedilər ki, 90%-dir da bunun geri qayıtması. Ona görə də o qol çəkmək lazım idi, ən yaxın qohumu. Qardaşı, yoldaşı, oğlu, bu da bunların heç birinə icazə verir. Bir mən idim. Mənə də deyir ki, qol çək. Deyirdim, qardaşım, mən qol çəkə bilmərəm ona görə ki, sən böyük aktyorsan, sən böyük insansan. Sən bir Allah eləməsin başıma bir iş gəlsə, gör mənim başıma nə oynatırlar. Yaxşısı budur ki,
Elə qoy çağırtıraq. Allah rəhmət etsin. Qardaşı Aydın çağırtırdı. Sonra Rasim Ocaqov gəlmişdi. Eldəniz gəlmişdi. Oradan sonra bir də kinostudiyanın direktoru vardı. O gəlmiş. Onlar üç bir günlüyə gəldilər, getdilər. Amma Aydın gəldi, həmin kağızı qol çəkdi ki, o çəkdi, Turabov qol çəkdi, mən qol çəkdim. Bir də Abbas Əli vardı, bizim səfir. Qol çəkdi bir yerdə, həmin onun operasiyasında, məsələn, əməliyyatında. Əlində gördüyünüz bu sənət Həsən Ağa Turabovun İranda əməliyyat olunduğu zaman qeydə alınmış kardioloji şəklidir. Bu şəkildən də göründü ki, onun ürəyi 4 yerdən 100% tutulub, digər hissələrdən isə 30-80 və 90% tutulma müşahidə olunubdur. Ancaq burada aparılan əməliyyat çox ağır əməliyyat olsa da o qədər uğurlu alınmışdı ki, Həsən Turabov 4 ildən çox bu əməliyyatla yaşaya bilmişdi. Ürəkdə damarlar demək olar ki, tutulmuşdu. Ona dedilər ki, təcili İran aparmaq lazımdır. 70% pisdir, 30% yarıya belə. Allah Allah ilə apardı. Allah şükür ki, o vaxt yalvarmaya Allah, heç olmasa yaşasın. Nə olur olsun yaşasın. Deyirlər, operasiyadan sonra 3 il yaşayır insan. Deyirəm, evi yox, qənimətdir. Mən eşidirəm hərdən birdən, güya o Cavad Heyət deyir, o birisi deyir ki, buna 4 il ömür, hamısı boş-boş söhbətlərdir. Mən onların o müalicə eləyəni ilə də sonra o əməliyyat aparan həkimlərlə də bir yerdə olmuşu, heç vaxtı heç kəsə elə ömür vermirlər. O işçi məsələsinə qəti qadağan qoymuşdular işçi məsələsində. Amma Turabov onların qoyduğu rejimə əməl eləmədi. Onu deyə bilərəm. Çünki mən hər dəfə deyərdim ki, mən özümü yaxşı hiss eləmirəm. Mən gəlirdim bunun otağına. Mən polisin yadını ölçürdüm, bir baxırdım da eləyirdim. Orada da eləmişəm. Orada da o əməliyyatdan sonra hər gün gəzirdi koridorda. Mən onun kürəyinə yavaş-yavaş yumruqla vurub o yerləşdirməliyidir o əməliyyat üçün. Çünki onun qolunun sinəsindən bir də ayağından 4 dənə damar çıxartdılar. 4 damarla oldu. Əməliyyat çox uzun çəkdi, 8 saata qədər çəkdi. Ona baxmayaraq, onun qapının ağzından biz əl çəkmədik, o əməliyyat ta ki çatana gedər. Bir də onu məni çox ağrıtmışdı. Burada işbaz adamlar onun biraz əməliyyat işini baha qiymətə ona demişdilər. Mən getdim, orada onu yoxladım. 3400-ə başa gəlmiş, amma bu 6000 manat dollar pul vermişdi. O da mənə yalvarırdı ki, bunu heç kəsə demə. Heç kəsə demə, heç kəsə demə. Kim? Eləyiblər. Belə şeylər vardı. İrandan gelip operasiya edəndə ona heç kimə demem ki, tək gitmiş. Biz sonra bildik ki, operasiya ona eləyəndən sonra bildik. Heç kimə heç nə demir, getmişdi ora. Orada da ona baxanda həkimlər dedilər, yox, gecdi. Ancaq bir həkim dedi ki, dedilər, 95% ki, heç nə alınmıyor, 5% heç kəs öz boynuna bunu götürmürdü. Bir həkim dedi ki, yaxşı, mən bir proba eləyərəm. Həsənə qədər de, eləyim, 1% də varsa, eləyim. Riskli adam idi. Ha? Riskli adam idi, risk eləmək. Riski yox, bilirdi, hiss eləyirdi ki, ayrı cür çox çətindir olacaq. Əgər bununla oturub yeyirlər, içirlərsə, buna sədaqətli bir adamı bilir. Amma mənə zəng gelib deyəndə ki, Mahmud, ürəyim bilinç istəyir, deyərdim məsələ. Deyərdim ki, misal, dur gəl özün. Onu heç bəyə məcbur edirdilər ki, mən sözünüzdə belə... Mən bilən elə olub. Rasim Ocaqov, o tez-tez gəlirdi onun yanına. Sonra bir nəfər var, onun adını çəkməcəyim. Gələrdilər, gedərdilər bir yerdə oturadılar. Özü onları yalan deyirdi mənim yanımdakı. Güyə buna həkimlər orada deyə bilər ki, 100 qrama qədər içmək. İran həkimi, elə söz deyə bilər. Çaxıra güyə icazı verir. Dedim, Turabı, ayıb deyə vallı, belə şeylər deyirsən adam. Mən səni ta orada üzümə vurmuram cəmaatın yanında, amma olmaz. Kim bunu deyir, bu düzdür, bu... Sigaret de çekirdi. Sigaret çekirdi. Ama necə vaxtında çekir, belə çekmirdi, biraz sonra azaltmışdı. Öz sigaretler olmurdu da.
bir iki tane bizden götürürdü. Yok, o isteyirdi, diyet saklayırdı. Özünü sındırmayan bir adamydı. O çok özü hakkında, özünü çok seven adamydı. Hem de sadakatli adamydı. Ama aynı zamanda bir mürekkep adamydı. O hamıyla yakın olabilmezdi. O özünü hamının kavagında açmırdı. Ama derim o adamların kimden dostluğu iyiydi. Etenara onlar için, benim için çok büyük bir insanıydı. Bu size tarzı böyle parlak diye ki bize söz var, durulayan vaxtlarında görmüşsünüz, böyle zayıf vaxtlarında görmüşsünüz. Onun düşüncelerde ne değişmişti? Ölümə doğru ne değişmişti? Onun hayatı maraq etmişdi oğlundan sonra. Təkcə onun yox, bizim hamımızın maraq etmişdi. İndi də itib. O deyirdi ki, daşqından sonra mənim yaşamağım mənası yoxdur. Niyə bu qədər dərd edirdi özünü oğlunun itkisini? Təbii oğul itkisidir, övladdır. Bu başqa məsələ. Amma axı niyə bu qədər bunu varından yox elədi bu məsələ? Bu həyat da hər şey ola bilərdi. Siz deyirsiniz ki, indi atam özünü belə... Amma bizim indi yaxşı, sual olar ki, biz mən niyə özümü belə şey edirəm? Mən özüm indi... Atam həmişə şəkilə baxır, deyirdi ki, gözü çəkmirdi şəkildən, gözü tikirdi daşqın şəkildən. İndi həmin o işi mən davam edirəm. Daşqın şəkilini vurmuşam divara, gözümü tikmişəm ona, ancaq gözümü onda bıraxır. Evdəkilər deyir ki, nə qədər baxmaq olar o şəkilə. O bizdən asılı deyil. Son vaxtı maraqlanırdı çox bu NLO. Onlarla. O vaxtı da Moskvadan hər bazar günü saat 3-də 4-ün yarısında bu vaxtı hər bazar günü göstərirlər bir saatlik veriliş. Bu vaxtı ona toxunma. Bu vaxtı Həsən Ağa televiziyanın qalağında baxırdı. Bu veriliş qutaran kimi zəng gelirdi. Gördün, mən deyirəm ki, kosmikdən biz gəlmişik, yənəsi belə. İnanırdı, hə? İnanırdı, maraqlanırdı bundan. Çox maraqlanırdı. Ya, vaxt var idi şahmatla maraqlanırdı. Çox gözəl şahmat olur, onu bilirəm. Oynuyurduq onunla, hə. Yetlilərdə belə bir məsəl var. Deyirlər, sən bu dünyaya gələndə hər kəs sevinib gülürdü, sənsə ağlayırdın. Bu dünyada elə yaşa ki, dünyadan köçəndə hamı kədərlənsin, sənsə üzündə təbəssüm, rahatlıqla bu dünyadan köçə biləsən. Mən eyni sözləri Həsən Turabova da aid etmək istərdim. Xəstəlik onun nurani simasına qətiyyən kədər oxtara bilməmişdi. Onun filmdəki bütün qəhrəmanları ölərkən heç vaxt yerə yıxılmamışdılar. Qəribə bir təzad. Həsən Turabov özü də həyatda ölümü ayaq üstündə dimdik qarşılamışdı. Fevralda mənə dedi ki, mənə təbrik eləməyəcəksin 23 fevralda. Dedim ki, sabah təbrik edəcəm 23 fevralda. Dedi ki, həmişə mən aldırsan, özünü təbrik elətdirirsən mənə, mənə isə alıram, sən mənə heç nə almırsan. Dedim, yox, bax, sənə almışam hədiyyəni, saxlamışam, 23-də 100% verəcəm. Mamma dedi, anam gətirib duxu verdi ona, qəcədə duxunu vurdu havaya. Havaya vurdu, dedi, nə edirsən, deyir, sən təbrik qəşən duxu gəlsin. Elə bir, nəsə belə istirahatı vardı. Üstündən bir-iki saatdən sonra qardaşımın şəkilini vurmuşuq divara, oturduq kreslanın üzvür. Birdən baxdı, mən də o bir otardım, çağırdı anamı ki, bilirsən nə var, birdən mən ölüb eləsəm, mənim başqa yerdə yox, fərqli xəyabanda yox, oğlumun yanında dəfn elə. Biz hamımız belə çaşdıq, necə yəni oğlumun yanında, niyə birdən belə, heç nədən sən bunu belə dedin. Nə qədər dedin, dedin, elə belə, post ürəyimə damdı ki, oğlumun yanında dəfn eləyim mənim. Sonuncu dəfə onun ölməmişdən 2 gün qabaq. Nə dedi sizə? Mən dedi ki, şey deyim, Rus dilində dedi ki, nata eləyə o şey dedi. Ağlılar yoxsa insanlar? Yox, özü haqqında dediyi. Mən polisini ölçmək istədim, dedi, yox, mən çox belə... Bezmişəm, belə bir şey. İnə dərmanına yəyəm. Dedim ki, bezmişsən... Rayət elə də, bizə sən söz verdin orada da həkimlərə də belə elə. Telefonla axşam danışdıq ki, səhər görüşürük. Biz qonşuluqda yaşayırıq. Və tez-tez görüşüb gəlirik. Səhər görüşəcəyik, yəni harasıdır gələn gedirik. Onunla.
görüşemedim ben. Seher, o gün yasını değişti. Dedi seni Daşkın ana, dedim yanımda. Geldi, içeri girdi, Daşkın dedi. Uşağı çağırdı. Bilmir yine diyeceğim. Daşkın kapıdan içeri girdi, Daşkın dedi diyandı, divara sökendi diyandı. Bilmedi indi oğul Daşkın'ı gördü, gözün kabağına yoksa bizim Daşkın'ı istiyordu. Daşkın danıştı. Daşkın dedi, ben dedim baba ben buradayım, Daşkın buradadır. Gördü yok, sesi gelmedi. Divara sökendi böyle bakır. Ayağı çıktı. Ayağı sökendi divara böyle bakır. Daşkın geldi ki baba baba baba, ben bana şunları keçirdim. Bəs ne yaxşı yıxılmadı yerə? Sökənmişdi. İki divar arasında böyle kapıdır. Böyle elin koymuşdu, həmişə elə gələndi gələk. Böyle koydu, diyandı. Dedi, Daşkın anı həmişə belə diyandı. Dedim burada, belə diyandı. Gördüm ki, reaksiya verilir. Uca bir hissedim keçinib. Gəldim, ön divara sökən, belə diyandı, baxır. Gözlər yumulmamışdı. Gözündə bir nəsə var idi. Üzündə bir təbəssüm var idi. Mənə o şaşırdı ki, bu insan önündə qədər təbəssüm ola bilmir. Elə bir oğlun gördü. Deyəcəm, bilmirik. Oğlun görüb. Bizim Daşkın istəyib. Mən anamın yanında çarpayının üstündə oynayırdım. Son dəfə babamı orada gördüm. Dedi, gəl səni bulvara aparım. Onunla da hər şey bitdi. Təxminən 5 yaşım var idi. Onun ən böyük arzusu məni məktəbə aparmaq idi. Mənə zəng elə bilə. Vəziyyəti pisdi. Mən çox gündüm ona. Mənim yanımda, mən orada olan mənim, həkimlər də gəldilər. Onlar çıxıb, dedilər ki, gecim. Azər Paşa Nehmet Fordu'ydu. Yaşar Nuri olduğunu. Ve sonra yavaş yavaş aktörler başladılar yarışmaya. Ama orada evvelden 2-3 nefer idi. Turabov hayatını tam yaşamışdı. Bilirdi ki, yaradıcılığı əsrlər və nəsillərə qalacaq. Onun da adi insanlar kimi arzuları vardı. Ölümün soyuq nəfəsini duysa da. Ölümdən bir həftə, iki həftə qalmış dostlarına deyirdi ki, mənim bir arzum var ki, Daşkını məktəbə aparım. İlk nəvəmi məktəbə aparım. Mənə demişdi, mən demə, ayıqla, niyə öz vəziyyət çəkirsən? Mən aparaq, dil yox, onu səhəb özüm məktəbə aparaq, özüm qoyum. Görüm, necə gedir məktəbə, necə gəlir məktəbdən. Onunla mən nəfəs alıram. Hətta o bugün sağ olmasa da hiss edirəm ki, hardasa yaxındadır. Çətin anlarımda mənə həmişə kömək edir. Teatrda ziyalı olsun. Arzu soyud. Teatr, məsələn, təşkilatı, məsələn, bilet sattırma, mümkün. Teatrda arzu soyudu ki, adam olsun, insan olsun. Əsl tamaşaçı olsun. Əsl tamaşaçı olsun. Erdem bir de mənə de deyirdi ki, doldurmaq lazımdır. Qoy, gör neçə nəfər gəlirsə, 10 nəfər, 8 nəfər gəlirsə, o bizim tamaşaçımızdır. Vaxt gedir, amma deyir ki, belə bir söz var, vaxt ən yaxşı dərmandır. Deyir. Malicə eləyir biz bu da belə itkilərdən. Nəsən ağayının belə olmur. Evet. Zaman unutura bilmiyib sizə onu. Onu, kim onu yaxşı tanıyır, kim onunla tez-tez görüşürdü. Onu heç vaxt yaddan çıxarda bilməz. Bir insan kimi. Əslində, hamı ölür, amma hər kəs yaşamır. Bu böyük sənətkar bugün öz arzusu ilə başqalarının xəyalı olan fəxri xiyabanda yox, onun üçün daha müqəddəs yer saydığı oğlu Daşkının yanında dəfn olub. Amma Tanrı onu çoxumuzdan fərqli bir talih verib. Onun hər qadrda dirilmək və yaşamaq, hər dəfə yeni-yeni tamaşaçı sevgisi qazanmaq şansı var.